Size salam. Bugün size 16 aprel 2022 yıl tarihinde keçirilmiş 9. sınıfın buraxılış imtihanı suallarını təqdim edirəm. Birinci sualımız zamanlarla bağlıdır. Deməli, qaydaya əsasən, əgər cümlədə əsl nəzvi varsa, ondan sonra indiki sadə və yaxud keçmiş sadə gələ bilər. Will ola bilməz. Sol tərəfdə gələcək sadə olduğuna görə və onlar keçmiş sadə ilə düşmən olduğuna görə biz orada indiki sadə qoymalıyıq. Mübtədamız rainfall bərabərdir it, təkdədir. Deməli, doğru cavab is over. 8-ci sualımız bağlayıcılarla bağlıdır. Otaq qaranlıqdır. Mən hər şeyi aydın görürəm. Deməli, cümlədə ziddiyyət var. Doğru cavab D variantı but, amma. 9-cu sual passive voice ilə bağlıdır. Zamanımız picked, keçmiş zamandır. Keçmiş zamanısa biz cümlədə was, were axtarmalıyıq. Was, were 3 variantda olur adətən. Birinci variantda bizim doğru cavabımızdır. İkinci variantda was, were-nin yanına been qoyurlar. Üçüncü variantda isə mübtəda, yəni Sara yerində qaldığına görə səhv olur. 10-cu sualımız let make dərsi ilə bağlıdır. Let və make-dən sonra cümlədə heç nə işlənə bilməz. Bizim feilimiz zamana görə dəyişə bilməz, s qəbul edə bilməz, to ilə işlənə bilməz, ing ilə işlənə bilməz. Doğru cavab A. 11-ci sualımız əvəzliklərlə bağlıdır. Qayıdış əvəzlikləridir. Maşın avtomatikdir, deməli özü işləyir. Itself, cansız olduğuna görə itself. 12-ci sualımız modal feillərlə bağlıdır. Modal feillərdə birinci biz to-ya baxmalıyıq. Bu modal feillərdən have to ilə işlənməli idi. Digər variantlarda 3 inkar var, 1 təsdiq var. Deməli, doğru cavab B variantıdır. Tərcümə etsək görərik ki, deyir, roman asan idi. Mən onu sürətlə tərcümə edə bilirəm. Doğru cavab B. 13-cü sualımız mübtədə xəbər uzlaşmasıdır. Bu tip cümlələrdə biz ofdan əvvələ baxmalıyıq. Results cəm olduğuna görə doğru cavab 1 və 3 are were. 14-cü sualımız article-a aiddir. Macaristan ölkə olduğuna görə qarşısına heç nə qoymuruq. Every, this, last və next sözlərinin qabağında sözün işlənmədiyinə görə doğru cavabımız D variantı. 15-ci sualımız definitionlərlə bağlıdır. Divide bölmək, donate iadə etmək, dye boyamaq deməkdir. 16-cı sualımız make-up sentence-dir. Birinci gəlməlidir mübtədə. Kim sualına cavab verir? Jane. Xəbər nə edir? Adətən dəvət edir. Usually invites. Usually elə bir zaman göstəricisi mübtədə ilə xəbərin arasında gəlməlidir. Sonra tamamlıq gəlməlidir. Kimi dəvət edir? 6. Onları dəvət edir. Hara? To her parties. 4, 2. 17-ci sualımız quantifiers ilə bağlıdır. Experience isimdir. A lot gəlməz. Experience təkcə olduğuna görə many də gəlməz. Doğru cavab 1, 3. 18-ci sualımız ismin yəli halıdır. A artikli varsa apostrof S olmalıdır. Düz. Children elə bir isimdir ki, kökdən dəyişir. Ona S qoymaq olmaz. Apostrof S olmalı idi. F-dən sonra cəm isim gəlməli idi. Yəni S apostrof olmalı idi. E-dən sonra apostrof S gəlib düzdür. Doğru cavab 1-4. 19-cu sualımız prepositionla bağlıdır. Bu bölmədə əgər September tək olsaydı biz ona in qoyardıq. Çünki aylarla in işlənir. Amma burada tarix verilibdir. Tarix veriləndə doğru cavab 10. 20-ci sualda sifət bölməsinə aiddir. C-nin 18 yaşı var. B-nin 20 yaşı var. Deməli, B-nin C-nindən 2 yaş böyükdür. Zən varsa müqayisə olmalıdır. L-də zən deyə ifadə yoxdur deyə biz orada istifadə eləyəcəyik. All-də. 21-ci sual heç yerdə yoxdur. Bunu bir şagird mənə göndərdi. Sual cümlələrinə aiddir. Deməli, sual cümlələrinin quruluşuna əsasən.
Sual sözlərindən sonra gəlməlidir köməkçi fiil. Birincidə gəlib düzdür. İkincidə isə gəlməyib deyə səhvdir. Üçüncü cümlədə isə bizim istisnamız var. Əgər sual mübtədəyə və onun təyininə verilərsə, bu zaman birbaşa əsas fiil gələ bilər, hətta əsas fiil keçmiş zamanda qala bilər. Deməli, cavabımız 1-3. Dördüncü sual da səhvdir, çünki orada yenə köməkçi fiil gəlməyibdir. Həm də axırda sözün var. Deməli, biz mübtədənin təyininə deyil, tamamlığın təyininə sual vermişik. Qrammatikaya aid olan suallar bu qədər. Digər suallar yoxdur, amma müəyyən orada məlumatlar var. Deyilənə görə reading olubdur Zelandiyada bir tayfa haqqında. Listening isə qədimdə olan bir iş haqqında olubdur. Bunlar da onlar haqqında bir məlumatlardır. Oxuya bilərsiniz. Sonda qeyd edim ki, 100 sınaq testini işləyən şagirdlərin bu suallarda heç bir problemi olmaz. Əgər nəsə qaranlıq qalan məqamlar varsa, kommentari bölməyin.